Halbuki mən demişəm ki, oğlum get vətənə qulluq elə, vətən anadır. Amma yanlış eləmişəm, səhv eləmişəm. Oğlumu əlimdən alıb, sonra da gələn mənim qazımı, suyumu axşam da növbə işığa satar. Yəqin ki, gəlib işığımı da kəsəndər. Salamıza müraciət edən Biləsuvar rayon Süleyman Rəhimov küçə sakini əsker atası Ədalət İbişov deyir ki, onun heç bir yerdən gəliri yoxdur. Ötən ay övladını hərbi xidmətə göndərən Ədalət bəy deyir ki, qaz idarəsinin müdiri 300 manat mavi yanacağa yaranan borcuna görə onun qaz xəttini kəsib. Şikayətçi evdə soyuqdan qala bilmədiklərini qeyd edir və aidiyyatı qurumlara bir əsker atası olaraq müraciət edib kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Yaşayıram, yaşamaq demək olarsa. Buna yaşamaq demək olmaz. Oturmuşam evdə görsüz, qutqı ilə, yün köynəyi ilə. Soyuqdan ölürük. Bu qazın idarəsi müdürü, bu adam mənim qazımı kəsdirib. 300 manat borcum olduğu üçün dövlətdən heç bir vəsait mənimə daxil olmur. Heç bir yerdə işləmirəm, özüm də fəhlə anamam, nə aləm işləyir, nə özüm işləyir. Oğlumu da yanvarın 21-də hərbi xidmətə yola salmışam bu əllərimlə. Halbuki mən demişəm ki, oğlum get vətənə qulluq elə, vətən anadır. Amma yanlış eləmişəm, səhv eləmişəm. Bakaz varsa bunlar mənim oğlumu vətən xidmətinə göndərib, oğlumu əlimdən alıb, sonra da gələn mənim qazımı, suyumu axşam da növbə işığa satar. Yəqin ki, gəlib işığımı da kəsirlər, suyumu da kəsiblər, qazımı da kəsiblər, axşam da növbə yəqin ki, suya satar. Mən adiyyatı orqanlardan xahiş edirəm və tələb edirəm ki, mənim vətəndaş borcumu, hüquqlarımı geri qaytarasınız. Əsker ailəsi olduğum üçün mənim müraciətimi nəzərə alasınız, səsimə səs verəsiniz. Süleyman Rəhimov küçəsi, Təzə məhəllə. Baxın, bunların gəlib mənim qazımı, qaza borcum olduğu üçün mənim qazımı kəsib, sərdən qapayıb, Həzərdən turbanı yapışırıblar. Bu soyuq vaxtı, qış vaxtı, şaxta vaxtı erməni erməniyindən belə eləmir.